Salam əleyküm hamıya. Rəqibə aid demək istəyirəm ki, yəni çox xoş təsirat göstərdi, gözəl bir oyun göstərdi. Qəbələ komandasına aid demək istəyirəm, yəni çox gözəl futbol oynadılar. Həqiqətən büyünləri qazan, bir xal qazanan tərəf biz olduq. Onlar sadəcə iki xal itirdi. Amma inanıram ki, yəni bundan sonra da iki oyunlarda da inşallah uşaqlarımız belə əzimkar göstərib xallarımızı qazanacaq. Ümid edirəm ki, gələn turda heç olmasa qol vuraq. Çatışma cəhətimiz büyünləri qol vurmağımızdır. Bu qədər.